Azərbaycanda külli miqdarda pirotexniki vasitənin realizə edilməsinin qarşısı alınıb. Dövlət Gömrük Komitəsi Əməliyyat İstintaq Baş İdarəsinə ölkənin gömrük ərazisinə qanunsuz yolla külli miqdarda pirotexniki vasitənin gətirilməsi barədə məlumat daxil olub. Pirotexniki vasitəni İlqar Məmmədov tərəfindən Nizami rayonu Özbəkistan küçəsi 1 ünvanında yeraltı avtomobil dayanacağının saxlanılması və daşınması bildirilib. Sözü gedən dayanacağa baxış keçirib. Ərazidə Toyota Land Cruiser markalı mini avtomobilin durduğu və İlqar Məmmədovun bir ədəd bağlamada olan pirotexniki məmulatı həmin nəqliyyat vasitəsinə yüklədiyi müəyyən edilib. Nəqliyyat vasitəsinin arxa yük yerində 144 ədəd, dayanacaqda olan qutularda isə 114.789 ədəd müxtəlif markalı pirotexniki vasitələr aşkar olunub. Faktla bağlı araşdırma aparılır.